da Respublik İmkan Fondundan qeyri-qanuni saxta yoluna sənəd düzəldib və onun qapısıdır. Səlimov Ərbalan haqqında kimə deyirik? Para deyirik, xeyri yoxdur. Çox insana o rüşvətlə ələ ala bilib. Kanalımıza Neftçala rayonunun bir qrup sakini müraciət edərək bildirirlər ki, Neftçala rayon Mirsəqulu kənd ərazisində Prospektik İnkişaf Fondunun ərazisini Əlibala Səlimov saxta sənədlər düzəltdirərək özəlləşdirib və hətta əraziyə qapı belə qoyub. Əlavə edirlər ki, bələdiyyə sədri işləyən Əlibala Səlimovun qanunsuz əməlləri ilə bağlı çox sayı şikayətlər etsələr də bəzilərini rüşvətlə ələ almağı bacarıb. Vətəndaşlar kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək məsələnin araşdırılmasını xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Bura Neftçala rayonunun Mirsəqulu kəndidir. Uzun illərdir, 18 ildən yuxarı bələdiyyə sədri işləyən Xolqarşılı kəndinin bələdiyyəsi işləyən Xolqarşılı kəndinin bələdiyyəsində iki kənd mənim Mirsəqulu kəndi. Uzun müddət bələdiyyə sədri işləyən Səlimov Əlibala Xan Əhmədoğlu haqqında 16 edən məktub və telegramlarla şikayətimizə baxan yoxdur. Hara deyirik, kimə deyirik? Səlimov Əlibala Xan Əhmədoğluna heç kimin gücü çatmır. Bu ölkədə Səlimov Əlibalaya gücü çatan bir məmur yoxdur. Ona görə ki, ölkənin əksəriyyətin xüsusən demək, güc strukturlarında, ondan sonra polis şöbəsində, xüsusən Neftçala rayonunda çox insana o rüşvətlə ələ ala bilib. Bu gördüğünüz bu kapı ki var, bu kapı. Bu kapıya göre kapını çek. Bu kapıya göre 2020 yılda bakın kalfozun sahası bura Prospektik İnkişaf Fondudur. Bu kapılara göre bizi 3 nöbəri demeli cinayet işi açıldı. Güya ki bu kapını sınmağına göre. Bunun oğlu 18-19 yılda burada Prospektik İnkişaf Fondundan qeyri qanuni saxta yoluna sənəd düzəldib. Güya onun kapısıdır. Oğlu 92-ci ildən deyil, amma qapı qoyulub 90-cı ildən. Səlimov Əlibalan haqqında kimə deyirik? Hara deyirik, xeyri yoxdur. Bunu bu respublikada güc strukturlarından başqa əlavə, deməli, Rəhman Məmmədov var. Ədlər Nazirliyinin, deməli, bələdiyyələr iş mərkəzinin rəhbəridir. Bir də Şirvanda iş mərkəzində Nizami Hüseynovdur. Allah lənət eləsin hər ikisinə. Ölkəyə yaman gündə qoyublar. Bələdiyyələrin oyun qalmış çıxardılar, cəmatı zümbürüb. Bu cəmatı aha tutsun, istəyir Nizamında, istəyir Rəhmanda, ailədə nə qədər beləcə yaramaz. Bu xalqın düşmanlar bərabər olan insanlarla mübarizə aparır. Yenə mümkün deyil, qutarmı, bulan kökün kəsilmə. Allah bulan kökün keçsin.